Azərbaycanın təhvil verdiyi 32 erməni hərbiçinin müalicə və müayinə edilməsinə ehtiyac yoxdur. Sputnik Armenyanın məlumatına görə, bu barədə Ermənistan səfiri Naziri Anait Avanesyan bildirib. O qeyd edib ki, təhvil verilən hərbiçilərin mülki tibb mərkəzlərində müalicə və əlavə müayinəsinə ehtiyac yoxdur. Qeyd etdik ki, ötən gün Azərbaycan və Ermənistan tərəfində saxlanılan hərbiçilər qarşılıqlı şəkildə azad ediliblər. Azərbaycan tərəfində saxlanılan erməni hərbiçilərinin beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən Sağlamlıq durumları yoxlanılaraq qənatbəxş hesab edildikdən sonra müvafiq razılaşmaya əsasən 13 dekabr 2023-cü il tarixində Azərbaycan-Ermənistan sərhəddinin Qazax rayonundan keçən hissəsində hərbi qulluqçuların qarşılıqlı şəkildə təhvil verilməsi həyata keçirilib. Təhvil vermə prosesində hər hansı insident baş verməyib. Xatırladaq ki, 7 dekabr 2023-cü il tarixində Azərbaycan Respublikası Prezidentinin administrasiyası və Ermənistan Respublikası Baş naziri apparatlar arasında aparılmış danışıqların nəticəsində humanizm prinsipləri rəhbər tutularaq və qarşılıqlı etimad tədbiri kimi Azərbaycan tərəfindən 32 erməni hərbiçinin Ermənistan tərəfindən 2 Azərbaycanlı hərbiçinin azad edilməsi barədə razılıq əldə olunub.